Hər vaxtınız xeyirli olsun, hörmətli tamaşaçılar, dəyərli izləyicilər. Bugün sentyabr ayının 17-sidir, həftənin çərşənbə günüdür və son dəqiqə olan bir xəbərimiz var, onu nəzərinizə çatdırırıq. Mərhum generalın əmlakları müsadirə olunub. Belə ki, Müdafiə Nazirinin sabiq müavini, Maddi Texniki Təminat Baş İdarəsinin keçmiş rəisi general-leytenant Fuad Məmmədov və 2 şirkət əməkdaşının cinayət işi üzrə uzun müddətdir davam edən məhkəmə araşdırması bugün başa çatıb. Bununla bağlı artıq hökmdə oxunub, təqsirləndirilən şəxslər ayrı-ayrılıqda vəzifə səlahiyyətindən aşmaqla xüsusilə külli miqdar təşkil edən 15 milyonluq mənimsəmədə təqsirli bilinirlər. Hökmə əsasən şirkət əməkdaşları Azər Xəlilov 11 il, Fuad Şeyda Bəyov isə 10 il 6 ay müddətinə azadlıqdan məhrum edilib. General-leytenant Fuad Məmmədov isə vəfat etdiyi üçün ona cəza təyin olunmayıb. Cinayət işinə bəraət verici əsaslar olmadan xitam verilib. O da bildirilir ki, mərhum generalın üzərinə həbs qoyulmuş Badamdar qəsəbəsində yerləşən böyük torpaq sahəsi, Mərdəkanda bağ evi, bahalı avtomobilləri və digər külli miqdarda qiymətləndirilən əmlakları dövlət nəfinə müsadirə olunub. Onda deyək ki, Fuad Məmmədov 2018-2020-ci illərdə Müdafiə Nazirinin Maddi Texniki Təminat üzrə müavini, Maddi Texniki Təminat Baş İdarəsinin rəisi olub və o 2020-ci ildə vəfat edib. Təsəvvür edirsiniz ki, 2 il bu adam vəzifədə olub və 2 il müddətində 15 milyon dövlət əmlakını mənimsəyib. Yəni, bunu necə bacarıb, bunu necə uğurlayıb, bu artıq başqa sualdır.